Daha rahat, daha konforlu yaşam üçün bəzi məhsulların olması mütləqdir. Növbəti sujetimiz də məhz bu məhsullara həsr olunur. Hörmətli tamaşaçılar, Natural Halının premium mağazasında ən lüks xalçalarla sizi tanış edəcəyik. Natural Halının premium mağazasında ən lüks xalçalar haqqında məlumatı Furkan bəydən alacağıq. Sizlərə bugün Azərbaycanda Natural Halaya aid ən lüks premium xalça mağazası da tanıtacağım. Bu mağazamızda yenə dünya ünlü xalça brendi ilə əməkdaşlıq etməkdəyiz. Natural Halı premium mağazamızda dünyaca hayranlık toplamış en üst kalitede olan halçalarımız mevcuttur. Terkiplerinde ipek, yün, yün ipek gibi materyal olmakla dünyanın halçada en meşhur bölgelerinde gelmektedir. Bu mağazamızda tarihi nakışlarla her bölgeye ait halçalarla tanış olabilirsiniz. Azerbaycan'ın, Türkiye'nin, İran'ın milli nakışlı halçaları bulunmaktadır. Ve aynı zamanda Amerika'nın meşhur kilimlerinde Natural Halı Premium mağazamızda tapabilirsiniz.